بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أسأل الله الإخلاص والتوفيق والسداد fil kavli vel amel. Amin. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Çok değerli kardeşlerimiz ve aziz izleyiciler, geçen defa biz bimeşiyetille tebarek ve teala Tabuk dövüşü hakkında ve orada baş veren hadiselerden danıştık ve bu artık hicretin 9. ilidir. Ve orada neler baş verdi? Bilirsiniz ki Allah Nebisi sallallahu aleyhi ve selleme haber çatır ki düşman, Herakl, Kaysar, yani Rum ordusunu, 40 bin ordunu Tabuk deyilen bir yerde toplayıp, üstelik de Ereblerden Nasrani kafir olan kabileler de ona koşulup ve yine de muharebe ilan olunup ve Allah Nebisi sallallahu aleyhi ve sellem bu defa Tabuk'a herkesi teşvik eder ve üstelik de emredir iane herkes getirsin kimin neye gücü çatır ve iyaneler müxtelif olur. Keşen derslerde gördüğü salihlerin iyanesi, aralarında zengin olan da var, Uthman ibn Affan radıyallahu anhu kıssasını eşittiz. Ve hemçinin iyaneler arasında fakir fukara da var salihlerden. Ebu Khayteme. Ebu Khayteme iyane olarak ne getirir? Sa'an minet tamur. Sa'an minet tamur bizim ölçüyle, kilogramla, hardasa 2 kilogram hurması olur. Onu getirir dövüşe, iyane verir. Tabii ki bu da kalbinde hastalık olan ve nifak olanlar için istihza noktasına çevrilir. Onlar qıraqda istihzayla gülürler. Deyir, buna bak, miskin, yazık. O boyda Herakl'ın 40 bin ordusunu 1 kilo hurma alacak kabağına. İstihza edirler. Demeli müminlerden, subhanallah, kimin yani imkanı azdırsa, zayıftırsa, adam olanını getirip Allah onların hamısına razı olsun. Münafıklar ne diyorlar? اَلَّذ۪ينَ يَلْمِزُونَ الْمُطَّوِعِينَ مِنَ الْمُؤْمِن۪ينَ فِي الصَّدَقَاتِ Allah Teala ifşa eyledi soruları. O kesler ki Allah yolunda peygamberin cihadı için öz mallarından getirirler ve gücleri bundan başkasına çatmır. Münafıklar onlara ilmaz eder. Yani onlarla, onların arkasında danışar, yani istihza eder. Mezelener istihze eder. Feskharun minhum sahirallahu minhum. Onlar münafıklar müminlere karşı istihze ederler, mesxere ederler. Allah da onlarla mesxere edecektir. Bizsiz Allah Subhanahu taala mesxeresine ne olacaktır? Dandığınız, tekzip ettiğiniz cehenneme hoş geldiniz. Kıyamet günü onlara bak böyle değilecektir. Feskharun minhum sahirallahu minhum ve lehum azabun alim. Ve onlara ağırlatıcı bir azap vardır. Ve biz geydirdik ki geçen derste Tövbe suresi isimlerinden, delegeblerinden de Suratul Fadiha, rüsvay eden sure. Hemşin Suratul Tövbe, müminlerin mes tövbesi bu surede gelmişti. Ve bu dersin sonunda göreceksiniz. Bu surede neçe neçe ayet onların bütün emellerini, münafıkların çirkin emellerini bir bir açıp rüsvay edir. Ve Hicrin 9. ayı, artık Hicrin, yani Recep ayı, Hicretin 9'u. Ve tabii ki dövüşten geri kalanlar da oldu. Bunları diller mütehallifin, dövüşten geri kalanlar. Ulema der ki, alimler der ki bunlar 5 kısma bölünür. Ümumen dövüşten geri kalanlar 5 kısma bölünür. Birinci kısım, tehallafu bi emrihi sallallahu aleyhi ve sellem. Onun tapşırığıyla dövüşten geri kalanlar. Kimin tapşırığı? Resulullah sallallahu aleyhi ve sellem. Yani
Mədinə də başsız qala bilməz. Mədinənin üzərinə vali seçilir, sahabi incəlir, Muhammed ibn Məsləmə. Bu döyüşə qatıla bilməz. İcazə yoxdur buna qatılmaq. Bu Allahın Rasulunun əmri ilə döyüşdən geri qalmalıdır. Çünki Mədinəyə vali qoruyucu təyin olunub. Həmçinin döyüşdən geri qalanlardan da Ali ibn Əbi Talib, Rasulullahın əmri ilə Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcələri, qızları, ailəsi, həmçinin onun öz qohumudur, onun məhrəmləri də var orada. Fatimə, həyat yoldaşı. Məhz Ali ibn Əbi Talibə tapşırılır. Və bilirsiniz onun hekayesini. Münafiqlər ona da sataşır və sonra nə baş verir, keçən dərsi götürdürüz. Birinci sinif kimdir? Allah Resulü sallallahu aleyhi ve sellemin əmri ilə döyüşdən geri qalanlar. Bunlar döyüşdən geri qaldıqlarına görə nəinki günaha düşmüyüblər? Döyüşdə iştirak eləyən hər kəsin savabından eyni misli onlara yazılır. Bil nasıl Qur'an? Tövbə surəsinin axırıncı ayətinə baxarsınız, axırıncı ayətlərinə. Yəni, Allah subhanahu teala orada bəyan edir ki, keçdiyiniz hər bir vadi və bu döyüşdə Allah yolunda xərclədiyiniz kiçik və böyük hər bir sədəqədən onlara da eyni misli savab vardır. Hətta bu Səhih Müslimdə gəlir, dedilər, ya Rasulallah, o qardaşlarımız ki, orada qaldı, dedi, bəli, həbəsətumul üzur. Onları bura gətirməyə mani olan üzür vardı. O da nədir? Mən icazə verməmişəm. Onlara oturmaq. Bu birinci tip qardaşlar. Kimdir? Rasulullahın əmri ilə döyüşə qatılmağa icazə verilməyən. İkinci qisim, mütəxəllifinəl-məzurin minəl-duafə vəl-marza. Döyüşə qatılması üzürlü olan xəstələr və zəiflər. Aralarında kör insanlar var. Aralarında keçmiş döyüşdən ağır qayıdıb hələm də yataqdan qalxmayanlar var. Aralarında həm yaş cəhətdən çox aciz, həm taqət cəhətdən, həm çinin və s. ilə axır. Körpə uşaqlar da götürülmədi ora zaten həddi bulğa kimi. Bunlar kimlərdir? Bunlar da məzurin. Döyüşə qatılmaqdan üzür olanlardır. Bunların üzərində heç bir günah yoxdur. Üçüncü sinif döyüşdən qalanlar bəkkəinə minəl fuqara. Fakir fuqaradır ki, o qədər yoxsuldur ki, nə Allah və Rasulünün döyüşü üçün Allah yolunda xərcləmək bir şey yoxdur, nə də minəcək bir dəvəsi, nə də götürəcək bir qılıncı. Heç nə yoxdur. Onlar əksinə gəldilər, dedilər ki, ya Rasulallah, bizə də bir bel ver, yəni dəvə, at, biz də qatlaq döyüşə. Nə dedi? Dedi, sizə verəcəyim heç bir şey yoxdur. Onlar da gözləri dolaraqdan, ağlayan bir şəkildə geri qayıtdılar. Bu üç sinif insanlara binasıl Qur'an tövbə 91-ci ayət kərimədə heç bir günah yoxdur. Gəl orijinal nasıl dinləyək. Allah subhanahu teala buyurur. Leysə aləl-du'afəi və lə aləl-mərdə və lə aləl-ləzînə lə yəcidûnə mə yunfiqûnə xərac. İzə nəsəhun illəhi və rəsulihi mə aləl muhsininə min səbil və Allahu qafurur rəhim. Bu 91-ci ayət kərimə. Xəstə, aciz olan kəslərin üzərində Allah yolunda və rəsulunun əmri ilə cihada girməməklərinə görə heç bir günah yoxdur. Binasıl Quran. Çünki onlar Allaha və rəsulünə itaət etmişlər. Həqiqətən Allah bağışlayan və mərhəmət edir. 92-ci ayətə baxaq. وَلَا عَلَى الَّذِينَ اِذَا مَا أَتَوْكَ لِتَحْمِلَهُمْ قُلْتَ لَا أَجِدُ مَا أَحْمِلْكُمْ عَلَيْهِ تَوَلَّوْا وَأَعْيُنَهُمْ تَفِيضُ مِنَ الدَّمْعِ حَزَنًا أَلَّا يَجِدُوا مَا يُنْفِقُونَ Həmçinin o kəslər ki, kasıbçılıqları səbəbilə gəldilər, ya Rasulallah, bizə bir minik ver, biz də döyüşə qatlaq deyib də və sən onlara, sizə minik tapa bilmirəm dediğin zaman gözləri doldu və göz yaşları ilə həzin olaraq kədərli bir şəkildə səndən ayrıldılar, onlara da heç bir günah yoxdur. Binasıl Quran, 92-ci aya. Amma günah kimindir? İnnəmə səbilu aləl-ləzînə yəstəəzinunəkə və hum əğniyə rədû biən yəkunu ma'al xəvalif və tabəəllahu alə qulubihim fəhum lə yə'ləmûn. Günah yalnız o kəslərin üzərindədir ki, üzürləri yoxdur həqiqətdə və onlar
qina sahibidir, zəngindir. Atı da var, yəhəri də var, yüyəni də var, silahı da var, dəvəsi də artılaması ilə. Və onlar bilmirlər. Yəni, küfürdən, gizlətdiyi küfürdən və izhar etdiyi İslamdan onların xəbəri yoxdur ki, niyə görə onların üzrxahlığı onlardan qəbul olmur. Sirr, çünki Allah artıq onların qəlbinə möhür olmuşdur və onların xəbəri yoxdur. Deməli, keçdik 4-cü sinifə, əl-münafiqun. 4-cü sinifdə böyük problemlər var. Misl, əl-cidd ibn əl-qeys. Əl-cidd ibn əl-qeys münafiq və onun əmsalında olanlar. Bunların döyüşə qatılmama səbəbləri məqbul deyil. Birisi yazıca gəlir, nə dedi? Əl-cidd ibn əl-qeys yazıca gəlir, nə dedi? وَمِنْهُمْ مَنْ يَقُولُ اُذَلِّي وَلَا تَفْتِنِّي أَلَا فِي الْفِتْنَةِ سَقَطُوا وَإِنَّ جَهَنَّمَ لَمُحِيطَةٌ بِالْكَافِرِينَ Onlar arasında eləsi də var ki, Ya Resulallah, məni günaha batırma, dedi. Əslində onlar daha böyük bir günaha artıq batıblar. Kufur! İçəridə, İslam üzərində, nifaq. Deməli, bunlar 4-cü siniflər, 4-cü sinif əl-münafiqin. Onlar yalandan üzr gətirdilər. Və Allahın Rasulunu razı qoya bildilər. Və Allahın Rasulü ələniyə, zahirdə onların üzrxahlığını qəbul edib, beyyətlərini təz eləyib, təzdən onlar üçün istiğfar elədi. Amma onların xəbəri yoxdur ki, döyüşdən sonra onların əbədi cəhənnəm hökmünü verən ayətlər gələcək. Xəbərləri yoxdur. Və onlar bilmirlər. Niyə görə bilmirlər ki, o ayətlər onlara gələcək? Çünki artıq qəlbləri möhürlüdür. Artıq nə etdiklərini onlar analiz edə bilmirlər. Başa düşmürlər ki, bunların etdikləri küfür. Yaxşı, keçirik 5-ci sinif insanlar, o kəslər ki, döyüşdən qaldılar. Burada deyərlər, qadərullah və mə şəə fəal. Əv qadərullah və mə şəə fəal. Bunlar heç bir üzür olmadan döyüşdən xata etməklə qalan möminlərdir, qardaşlar. Əl-usa minəl müminin. Günaha batıblar. Və bunların sayı 10 nəfərdir, qardaşlar, 10 nəfər. Bunlardan 7 nəfər və döyüşə qatılmama səbəbləri yoxdur, üzürləri yoxdur. Sadəcə onlar, ha, gedərik, çıxarıq, birazdan və ordu yoxa çıxdı. Geç qaldılar. Bunlar Əbu Lübəbə və ashabı. Əbu Lübəbə və onun dostları. Radiyallahu anhum. Bunlar neyin edilər? Gələndə görəndə ki, artıq gecdi, ordu yoxa çıxıb, heç nə qalmayıb və artıq qatıla bilmədilər və bunların üzrü məqbul deyil. Əbu Lübəbə özünü məscidin sütunlarından birinə bağladı. Dostları da onunla bərabər onu təkrir edilər. Və özlərini neyin edilər? Məscidin sütunlarına bağladılar. Allah Nəbisi sallallahu aleyhi və səlləm sonra tabuqdan dönəndə dedi, bunlar kimdir? Dedi, Əbu Lübəbə ashabuh. Döyüşə qatılmağa heç bir üzrü olmadıqlarına görə özlərini cəzalandırdılar. Və deyiblər ki, vallahi Rasulullah özü açmayınca biz buradan çıxmayacaq. Rasulullah sallallahu aleyhi ve sellem daha da qəzəblənir. Deyir, açmayacağım. Allahın elçisi döyüşü əmridir. İnsanları təşviq edir. Bunlarsa Allahın Rasulunun əmrindən çıxır və döyüşdən geri qalır. Onları açmayacağım ta ki Allah özü onlara hökm endirməyincə. Bu xəbər sahabələrə çatanda onlar Rabbilər haqqında çox gözəl zəndə olurlar. Və Allah subhanahu təala onların zənni doğruldu necə hədisdə. Mən qulumun mənim etdiyi zənnim yanındadır. Qoy mənim haqqımda nə istəyir düşünsün. Bunlar salihlərdir amma xata ediblər. Nə deyirlər? Deyirlər ki, vallahi biz də özümüzü bu kəndirdən aşmayacaq. Ta ki, Allah-u Teala bizə mərhəmət edib bir hökm indirməyəcək. Və nə deyirlər? Xeyirə güman eləyirlər. Bunlar haqqında Allah Subhanahu Teala nə göndərdi? Bunlar haqqında Allah Subhanahu Teala göndərdi ki, وَآخَرُونَ مُرْجَوْنَ لِأَمْرِ اللّٰهِ اِمَّا يُعَذِّبُهُمْ وَإِمَّا يَتُوبَ عَلَيْهِمْ Vallahu alimun hakim. Başqa dillər də vardır onlar arasında, geri qalanlar arasında. Əmri işi Allaha həvalə etdilər. Ya Allah əzab verəcək, ya mərhəmət edəcək. Şübhəsiz ki, Allah bilən və hikmət sahibidir. İndi bunlar da gözləyirlər ki, axırını nə qutaracaq. Deməli, 10 nəfərdən 7 nəfər, Əbu Lübəbə və ashabu. 3 nəfər daha mömin var.
onun hekayesini birbaşa Sahih Müslim'e qaytarırıq. En sahih mənbə. Ve siraya sahihin girende daha güzel olur. Demeli İmam Müslim'in sahih eserinde Kâb İbni Malik öz hekayesini danışır. Necə baş verdi? Buyurur ki, Kâb İbni Malik kardeşler həmin o dövüşdən qalanlardan 3 nəfərdən biridir. Bir Roma kralı dövüş elan etdi və böyük bir orduyla Tabuk deyilən bir yerə gəldi. Və Allah Nəbisi sallallahu aleyhi ve sellem döyüşü əmr etdi və hər kəsə dedi ki, döyüşə qatılsın. Və and olsun ki, mən bundan qabaq Allah Nəbisi sallallahu aleyhi ve sellemin heç bir döyüşündən geri qalmamışam. İllə Bədir istisna deyilsə, Bədir əvvəlcə döyüş deyildi. Özünüz bilirsiniz. Allah Nəbisi sallallahu aleyhi ve sellem karvanın qarşısını almaq üçün təşviq etdi, könüllü. Və sonra onlar kervanın yanına gələndə Allah onları başqa bir görüş üzərində neynədi, cəm etdi. Kervanın qarşısını almaq döyüşlə əvəz edildi. Ona görə Bədirdə çox insan iştirak eləməyib. Deyir, Bədir istisna deyilsə, qalan bütün döyüşlərində iştirak eləm. Üstəlik, Bey'atul Aqaba mənə görə Bədirdən daha əfsəldir buyurur. Halbuki insanların zənnində Bədir daha məşhurdur. Bey'atul Aqaba o dəhşətli gündəki onlar Rasulullah sallallahu aleyhi ve sellemə ölümə beyyət elədilər. Aqaba deyilən bir yerdə. Və qardaşlar, bu sahabənin fəziləti çoxdur. Dağlar boyu da fəziləti var. Və deyir ki, and olsun ki, Tabuka gələndə o gün kimi mən heç bir döyüşə bu qədər hazırlıqlı olmamışam. Çox sağlam, taqət, sihət üzərində, üstəlik də iki dəvəm var. İki dəvəm yəni. Öz-özümə deyirəm ki, hava çox istidir. Və hinə tabəti timar və meyvələr də dəyib, kölgə axtarırıq. Dedim, birazdan çıxaram. Və ordu yavaş-yavaş şəhərdən çıxırdı. Bir müddətdən sonra dedim, heç nə olmaz, birazdan çıxaram. Getdim dəvələrimi hazırladım, yəhərlədim, yüyənlədim falan və sonra təzdən qayıtdım ki, birazdan çıxaram. Və bir də baxdım, gördüm ki, artıq ordu şəhərdə deyil. Ordu görsəmdir. Gəldim dəvələrimə minməyə və kaş ki, minəydim. Və gedərdim, baxma ki, artıq ordu görsəmdir. Amma nədənsə geriyə qayıtdım. Ulema burada fayda çıxardır ki, işi əldən saxlama. Şeytan bax, beləcə insanın, əlaxsus müminin başına fitnə gətirir, qardaşlar. Və sonra bir də baxır, görür ki, artıq ordudan heç bir əsər əlamət yoxdur. Və nə olur? Yəni, döyüşə qatla bilmir. Kâb İbni Malik, radiyallahu anhum. Və bu döyüşdə siyahi yox idi. Hər kəs öz sahibini tanıyır. Münafiklər də bundan su istifadə eləmişdilər. İnanırdılar ki, heç kim onların adını orada çəkməyəcək və onlar qafil qalacaqlar. İllə vəhi gəlib ifşa edərsə, bu müsibət idi. Və Allah Rasulü sallallahu aleyhi və səlləm Tabuka çatır, ashabı ilə oturur. Ora çatana kimi məni xatırlamadı. Ora çatanda soruşdu, Məzə fəalə Kâb ibn-i Məlik? Kâb ibn-i Məlikin işi nə yerdədir? Ansarlardan bir nəfər Həbəsəhu buradətü ya Rasuləllah kəlməsi istifadə elədi. Tənbəllik ona ağır gəldi ya Rasuləllah, yəqin kölgə axtarırdı. Muaz ibn-i Cəbəl mühacir, Məkkəli qalxıb nə dedi? Bi'sə mə qult. Ansariyə nə deyir? Deyir, sənin söylədiyin nə pis kəlmədir. Fəvallahi ya Rasulullah, mə əlimnəhu illə xeyran. Biz onu yalnız xeyirlə tanıyırıq. Qardaşlar, sahabilərin arasında bunun olması təbiidir. Biz bunu sadəcə olaraq bir elmi məlumat olaraq daşıyırıq, danışırıq və bilin ki, Allah subhanahu teala hər ikisindən olsa razıdır. Mühacirinə vəl ansar. Binassıl Qur'an, Tövbə surəsi 100-cü ayətə evə gəndən baxarsan. Ansarinin ansari haqqında
Ka'b ibn-i Malik hakkında belə kobud danışması Allah və Rasulünə görə olan qəzəbindəndir. Yəni biz gəlmişik, o niyə gəlməyib? Aydındır. Və bu onların halında təbii haldır. Təbii haldır. Və bundan da gözəl hal mühacirlərdən olan Muaz ibn-i Cəbəlin ansariyə cavab verib ansarini müdafiə eləməsi onların necə də möhkəm qardaşlıq bağını göstərir. Bildiniz? Yəni mühaciri Muaz ibn-i Cəbəl Məkkəli. Ansarinin xatasına görə onu susturur ki, ansarini müdafiə eləsin. Və dedi ki, ya Rasulallah, o ki gəldi Ka'b ibn-i Məlikə, and olsun Allaha, onu yalnız xeylə tanıyırıq. Və deyir ki, həmin ansariyə qəzəbli halda, bi səmə qult, sənin söylədiyin söz necə də pistir. Və səkətə deyir, səkətə Rasulullah sallallahu aleyhi ve sellem və Allah nəbisi sustu və heç nə cavab vermədi. Və sonra da səhrada bir kölgəlik görsəndi və qalin nəbiyyə sallallahu aleyhi ve sellem kun əbə xeytəmə ümidvaram ki, gələn əbə xeytəmədir. Dedilər ki, ya Rasulallah, huva hu, Əbu Xeytəmədir gələn. Və Əbu Xeytəmə də gəldi, öz gecikmə səbəbini danışdı, dünənki dərsdə gördünüz. Fəqalə ləhu sallallahu aleyhi ve sellem xeyran, heç nə olmaz, xeyri inşallah. Və Ka'b ibn-i Məlik danışır ki, Allah Rasulü sallallahu aleyhi ve sellemin artıq Tabuqdan geri qayıtma xəbəri bizə çatdı. İçimdə deyirəm ki, hər cürə üzrxahlıq gətirib onun qəzəbini söndürəcəm. Qəzəbindən çıxacam. Mən üçün bir bağışlanma, istiğfar eləyəcək. Bu ilə də bitdi. Fəvallahi, elə ki Allah nəbisi sallallahu aleyhi ve sellemin karvanı Mədinəyə yaxınlaşanda içimdəki bu batillər hamısı buxarlandı. Başa düşdüm ki, məni heç kim qurtura bilməyəcək. Yalnız sadiq olmağım. Və özümə əzm verdim ki, ona hər şey olduğu kimi danışacağım və heç nə uydurmayacağım. Və Allah nəbisi sallallahu aleyhi ve sellem adəti üzərə, bu sünnədir qardaşlar, ilk olaraq məscidə girdi, evə yox, döyüşdən qaydanda. Fə rəka'a, rəka'teyn, iki rəkat qıldı, bu da sünnədir, səfərdən qaydanda, birinci məscidə gəlin, iki rəkat qılın. Thumma cələs və oturdu. Təbii ki, ən birinci kim gəldi üzrxahlıq götürməyə? Əl-münafiqin, münafiqlər bir-bir gəlir üzrxahlıq gətirməyə və hamısı Rasulullahı öz zənni gümanında aldadır. Ya Rasulallah filan beş məşkan və sən olsun. Olsun, Allah bağışlasın. Sən filan beş məkan olsun, Allah bağışlasın. Hərəsi bir şeylə uydurur. Onun qəzəbini söndürməkdən ötürü. Da bilmirlər ki, bu bədbəxtlər, bu günləri sən onu razı qoya bilərsən, vəhi gələnə kimi. Və onun qəzəbindən qaça bilərsən, vəhi gələnə kimi. Amma sabah vəhi gələndən sonra Allah qəzəbini bildirəndə Rasullahı da sənə qəzəbləndirəcək. Amma sən bir günə onu qəzəbləndirsəydin, sadiq olsaydın, Allah səndən razı olsaydı, sabah onu da sənə razı edəcək. Bunlar bunu düşünmürlər. Niyə görə? Çünki artıq qəlb möhürlüdür. İmandan sonra artıq qəlb möhürlənib və bu şeyləri onlar dərk eləmirlər. Amma möminlərdə hal başqa oldu. Deyir, münafiqlər bir-bir hamısı ətizar gətirdi. Allah Rasulü onların biyyətini qəbul elədi. Onlar üçün istiğfar elədi. Ələniyyətəhum, zahirinə görə. Və onların əmrini, işini, belə deyək, Allaha həval elədi, növbə mənə çatdı. Ayaq üstə durmuşam, dedim ki, Əssəlamu aleykə ya Rasulallah və mənə qəzəb bir baxışla baxdı. Dedi, bura gəl. Və addımlaya-addımlaya onun yanına gəldim və huzurunda oturdum. Qalə mədə xəlfək. Bizim dildə dərdin nə idi? Yəni, döyüşə niyə qatılmamsın? Dedim ki, ya Rasulallah, and olsun Allaha. Mən mübahisə istedadı verilmiş bir natiqəm. Sən olma, başqasının yanında olsaydın, hər cürə yalanla onu razı qoya bilərdim. Amma əzm verdim ki, hər şey olduğu kimi danışacağım. Günləri mən razıyam. Səni qəzəbləndirim bu cavabımla. Amma Allah ümid varam ki, üzrümü qəbul eləyər və bağışlayar və sabah da
o bağışlayandan sonra səni də məndən razı qoyacaqdır. Amma bu günləri mən sənə, bax bunlar danışan kimi, olmayan bir üzrxahlığı gətirib səni razı qoysam, sabah Allah mənə qəzəblənsə, səni də yenidən mənim üzərimə qəzəbləndirəcəkdir. Ya Rasulallah, deyir ki, məhər sənin iki dəvən yox idi, sən döyüşə hazır deyildin, bəli ya Rasulallah. Mənim döyüşə qatılmamaq səbəbim yoxdur. Heç bir üzrüm yoxdur. Rasulullah sallallahu aleyhi ve sellem üzünü münafıqlara çevirir və deyir ki, o ki qaldı bu kişiyə, bax doğrusunu bu söylədi. Sanki münafıqları eşitdirir ki, cavab belə olur. Və dedi ki, qalx, get, ta ki Allah sənin haqqında bir hökm indirənə kimi. Bənu Sələm qəbiləsi üstümə düşdü və başladı giləylənməyə və məni möhkəm qınamağa. Dedilər, sən də zürxaqla gətir, dağ boyda savabın var sənin. Beyətül Aqabə, Vəl-Xəndək, Vəl-Uxud, bütün döyüşlərdə qəhrəmanlıq. Yəni istiğfar eləyəcəkdi, bağışlamaq istəyəcəkdi, onunla da hər şey bitdi. Hər bir üzrün məqbuldu. Dedim, xeyr. Və o qədər üstümə düşdülər, o qədər qınadılar ki, az qalıb məni yoldan çıxartsınlar. Qayıdım və özümü təkzib eləyim. Deyim ki, hə, ya Rasulullah, əslində özürüm və s. Az qalmışdı, sabitliyim pozulsun. Birdən soruşdum ki, yaxşı, heç olmasa mənim kimi halı olan kimsə var? Yəni, mənim kimi eləyən var, dedilər, bəli, iki nəfər də eyni sənin etdiyini etdi və onlara da eyni cavab verildi. Kimdi o? Dedi, Murarat ibn Rabi' və Hilal ibn Umeyyə. Ya Allah, Bədirdə iştirak edənlər, Ricalun salihun fihim usvah. Mənə iki salih kişi misal gətirildi. Çox gözəl örnək olan bir insanlar. Onlar da gəldilər və dedilər ki, Ya Rasulallah, bizim heç bir üzümüz yoxdur və onlara da qəzəbləndi, onlar da getdilər evə. O zaman rahatladım. Amma bundan qabaq halım nə idi? Cəmaat Tabukda olanda, mən şəhərə çıxanda özümə bağışlaya bilmirəm ki, gör mən kimlərin arasındayım. Sağa baxıram, üzünə nifaq tökülən, sola baxıram, xalis münafiq, ya da ki, qarı, ya da ki, körpə uşaq, ya da ki, kör və yata xəstəsi, leysə fihim usva, yəni elə bir kəslərin arasında qalmışam ki, mən burada olmamalıydım, mən burada nə işim var? Və fəllahi, Mədinənin üzərində gəzdiyim torpaq beni mənə qəribə görsəmə başladı. Sanki həmin torpaq deyil. Mən burada nə işim var? Amma indi deyəndə ki, yəni iki nəfər də heç bir üzrxahlıq gətirmədi. Getdim onları ziyarət elədim. Gördüm Murar ibn Rabi'a. Bunlar biraz yaşlıdırlar qardaşlar. Bu Hilal ibn Umeyyə gecə gündüz hönkür-hönkür ağlayır. Qorxurlar ki, birdən qəzəb ayəsi gələr. Allah onları bağışlamaz. Mən isə onlardan fərqli olaraq gənc, çox gümrah, çox güclü, biraz başqa idim. Bazarlara da gedirdim, cəmaat namazlarında da iştirak edirdim və həmin an bəla başladı. Allah nəbisi salamı və kəlamı bizdən qadal etdi və insanlar bizi danışdırmırdı. Gəlirdim məscidə, çin-çinə, safda namazda insanlarla bərabər. Namazdan sonra bir nəfər bizi danışdırmaz. Hətta hərdən Rasulullah sallallahu aleyhi ve selləmə çox yaxın bir yerdən nafilə namazına girib gözümün altından ona baxardım. Görərdim ki, mənə tərəf baxır. Yəni, sevir də sahabəsini. Yenə də ürək onun yanındadır. Namazdan çıxan kimi, üzümü ona çevirəndə üzünü çevirərdi. Deyərdim, Əssəlamu aleykə ya Rasulallah. Üzünü çevirərdi. Və vallahi bilmədim, dodaqlarını belə tərpətdim, yoxsa yox. Və bu məni çox üzürdü. Bazara girəm, insanlar danışdırmır məni. Heç kim danışdırmır, heç kim salam almır, salam vermir. Və bu günlərlə davam edir. Halbuki münafiqlərə bu olmadı. Halbuki münafiqlər, qardaşlar, baxanda şərri üç qapıdan birləşdiriblər. Həm münafiq olduqlarına görə, həm Rasulullahı aldatdıqlarına görə, həm də döyüşdən bunlar da qaldılar. Ancaq Allah nəbisi sallallahu aleyhi ve sellem bu kəlamı, salamı kəsməyi onları tətbiq eləmədi. Niyə görə? Çünki ehtiyac yoxdur, cəhənnəm əhlidir. Onları heç nə təmizləməyəcək. Onları heç nə adam eləməyəcək. Ulema deyir ki, hicr
ilacın növlərindəndir. Və deyim ki, ən axırıncı növlərindəndir, qardaşlar. Və ən şiddətli növlərindəndir. Onun da əhkamları və məhdudiyyəti var. Bunları isə heç nə adam eləməyəcək deyə onlara tətbiq olunmurdu. Yəni, onlar normal həyatını davam edirlər. O ki, qaldı həmin 10 nəfərdən 7 nəfərə Əbu, Lübəbə və Ashabu onların haqqında ayət erkən gəldi. Allah Subhanahu Teala buyurdu ki, وَآخَرُونَ مُرْجَوْنَ لِأَمْرِ اللّٰهِ اِمَّا يُعَذِّبُهُمْ وَاِمَّا يَتُوبُ عَلَيْهِمْ وَاللّٰهُ عَلِيمٌ حَكِيمٌ Başkaları da var. Daha salihler var, geri kalanlar. Onlar işi Allah'a havale ettiler. Ya da özlerini sütunlara bağladılar. Ya Allah onlara azap verecek ya da affedecektir. Şüphesiz ki Allah bilen ve hikmet sahibidir ve nihayet onların müjdesi ilk geldi. Allah Subhanahu Teala onlar hakkında buyurur ki: "Ve aharuna i'terafu bi zunubihim khalatu amalan salihan ve akhar sayyan asallahu an yetuba alayhim. İnallaha gafurur rahim." Ve aharuna i'terafu bi zunubihim. Başkaları ise öz günahlarını boyuna aldılar, itiraf ettiler. Aslında onlar salih amelle günahı kaçırdılar. Ola bilsin Allah onları bağışlasın ve tefsirde gelip ki asa kelimesi burada Allah onları bağışlama üzerine vacip etti. İnnallaha gafurur rahim. Şüphesiz ki Allah bağışını affedendir. Ve insanlar onları danıştırmadılar. Danıştırırdılar artık. Onların müjdesi geldi. Ama bizim hakkımızda hiç ne nazil olmurdu. Günler geçti, günler geçti. Üç neferi hiç kim danıştırmaz ve hiçbir ayet gelmez. Ve sınav budur kardeşler. Hiçbir haber gelmez. Bazara girem, hiçbir insan, en yakın insanlar bize yad oldular. Hatta vallahi deyir, gezdiğim Medine'nin torpağı benim için gürbet ve yad oldu. Hatta izâ dâgat aleyhimul ardu bimâ rahubet ve dâgat aleyhim enfusuhum ve zannu en lâ melce'e minallâhi illâ ileyh. Bir nasıl Kur'an Tövbe Suresi. Allah vesf edir onların köksünde. Ta ki sanki yer üzü de onlara genişliğine rağmen dar geldi. Ve onlar bildiler yakin olarak ki onları Allah'tan başka hiç kim kurtarabilmeyecek. Çok garibe bir hal. Deyir hemen vaxta geldim emim oğlu Abu Qatada. Ansari. Sahabiyim Cəlil. Neynedim? Kapını döymedim. Bir başa hasardan dırmaşdım. Bir başa içeri. Doğmadı. Əmi oldu. Abu Qatada. Hasardan dırmaşdım. Düştüm içeri. Abu Qatada çıxdı üzümə. Dedim, Esselamu Aleyk. Vallahi cevap verə bilmedi. Dedim, ya Abu Qatada. Ələ tə'ləmənni ənni uhibbullaha və rəsulə. Ya Abu Qatada, unşiduke billah, seni Allah'a yemin edirəm. Meğer sen bilmirsən ki, mən Allah'ı ve Resulünü sevirəm. Fe vallahi mə radde iləyə kelime. Bir dənə kelimə olsun belə mənə cevap vermədi. Üzümü bakır danıştırmış. Dedim, ya Abu Qatada, unşiduke billah, ələ tə'ləmənni ənni uhibbullaha ve Resuləh. Ya Abu Qatada, seni Allah'a yemin edirəm. Meğer bilmirsən ki, mən Allah'ı ve Resulünü sevirəm. Vallahi bir kelime belə cevap vermedi. Danıştırmırlar yani. Üçüncü dəfə. İnşad edib səsimi qaldıranda Ələ tə'ləmənni ənni uhibbullaha ve Resulü dedi, Allah ve Resulü ə'ləm. Allah ve Resulü daha yaxşı bilər. Ve içeri girdi ben danıştırmadan. Hine idin fağalat aynə. Həmin an gözlerim doldu. Ve yer üzerine biraz da daraldı. Geldiğim kimi hasara tezden dırmaşıp qayıtdım. Bazarda gezirem əcəb bir gürbət. O ki qaldı o iki salih Murar ibn Rabi' ve Hilal ibn Umeyye üstündən qardaşlar 40 gün keçdi vəhi gəlmir. Ağlamaqdan yataq xəstəsi olurlar. Namaza gəlmirlər. Namazları evdə qılırlar. Ağlamaqdan. Təsəvvür edin. Ama ben bir gənc idim, güclüydüm, gümrah idim, bazara da gelirdim. Ve bazarda gezen yerde birden Nabatı Yummin Ehli Şam, Şam ehlinden bir fəhlə benim adımı çağırır.
Kim Kâb ibn-i Məlik'i tanıyır? İşaret edirlər ki, odur. Ged onun yanına. Nabatı Şam əhlindən olan bir kafir Hristiyan, Ərəb. Məktub getirib. Məktubu mənə uzatdı. Apardım evə. Yazılıb. Ghassan padişahından məktub. Hristiyan padişahı. Kral. Əmmə bə'du. فَإِنَّنِي قَدْ بَلَغَنِي أَنَّ صَاحِبَكَ قَدْ جَفَاكَ Müraciət edir mənə birbaşa padişah, Hristiyanların padişahı. Eşitdim ki, sənin dostun sənin qədrini bilmir. Sənə qarşı cəfa göstərmiş, danışdırmır. Həmçinin sənin qardaşların. Gəl qoşul bizə. Biz sənin qədrini bilərik və səni necə lazımdır ehtiramla ikram edərik. Bu insan da yazı pozu bilənlərdəndir. O dövrdə də bu nadir idi. Məktubu götürdüm, dedin ki, وَهَذِهِ اَيْضًا مِنَ الْبَلَى Bu da növbəti bir bəla, məktubu görəndən sonra. Tez onu təndir atıb yandırdım. Qardaşlar, ulema burada fayda çıxardır. Buna dillər, اِغْلَاقُ بَابِ سَدِّ زَرِيعًا Usul qaydasında. Şərrə gedən qapını vaxtında bağlamaq. Ona görə o qardaşlar ki, pis film və şəkillərdən tövbə ediblər, o qapıları bağlasınlar özlərinə. Deməsin ki, tövbə eləmişəm, amma qapılar açıqdır. Ola bilsin ki, havası imanı tezdən zəifləyəcək və havası şeytan səni tezdən o günaha qaytaracaq. Onu kökündən bağla. Ulema bu qaydanı buradan götürür. 40 gün keçdi, heç bir xəbər gəlmir. Artıq elə bir hala düşdüm ki, mescidə gedə bilmirəm. İnsanlar məni danışdırmır, yəni salam vermir. Köksüm daralır və evdə qılmağa başladım. Ulema buradan fayda çıxardır. O ki, qaldı iki salih. Onlar əsla bu günlərin heç bir mescidə getmirdilər. Bütün namazları evdə qılıb ağlayırdılar. İndi də 40-cı gündən sonra Kâb ibn-i Məlik də artıq bütün namazları öz evinin tavanında qılmağa başladı. Əzanı eşilə-eşilə. Ulema dedi ki, belə halda istisnadır. Hicran olmuş şəxs fitnə ona ağırlaşdıqca üzləyə çəkilib evdə namazları davam edə bilər. 40 gün keçdi, heç bir xəbər yoxdur. 40-cı günlə baş verdi. Allahın Rasulü elçi göndərdi bizə. Bir atlı gəldi, düşdü atından, qapını döydü. Kâb ibn-i Məlik, Allahın Rasulü əmr edir. Həyat yoldaşlarınız da sizi tərk edəcək. Dedim, boşayınma, dedi, tərk edəcək sadəcə olaraq. Salam vermədim, birbaşa, qərar, elçi. Həyat yoldaşıma dedim ki, əlhiqi bi əhlik, get atanın, ananın yanına. Ta ki, Allahın hökmü gəlinə kimi. İnsandakı səbrə bax. İnsandakı taətə bax. Mütliyə bax Allahın Rasulunun qərarına. Sallallahu aleyhi ve sellem. Həmin atlı elçi Muraranın da, Hilalın da yanına getdi. Hilalın həyat yoldaşı Rasulullah sallallahu aleyhi ve sellem yanına gəldi, dedi ki, ya Rasulullah, Hilal ibn-i Ümeyyə ağlamaqdan tərpənməz hala gəlib. Yataq xəstəsidir. Onun bütün ehtiyaclarını mən görürəm. Fəvallahi mən də çıxıb ki, atamın, anamın evinə getsəm, o insan yataqcaca həlak olacaq. Məyər acığına gələr, mən ona xidmət eləsəm sadəcə olaraq, dedi, yox, acığıma gəlməz. İllə sənə cima olaraq toxana bilməz. Dedi, ya Rasulullah, onsuz da o hayda deyil. Adam tamamilə yataq xəstəsi. Dedi, sənə o zaman cimada toxuna bilməz. Ged ona xidmət elə. Bənu Sələmə qəbiləsi, qohuma qıraba. Ya Kâb, sən də icazə al Rasulullahdan. Qoy zövcəni sənin yanında, o da qalma icazə versin. Dedi, xeyr, bunu etməyəcəm. Xeyr, etməyəcəm. Çünki birinci ehtiyac yoxdur. Mən cavanam. Özüm hərəkət edirəm, gəzirəm, dururam, çıxıram, qalxıram. İkinci də bilmirəm, o mənə nə cavab verəcək. Bəlkə qəzəbi daha da çox olacaq. Və dedi, vallahi icazə almayacağım. 50-ci günə gəldi, çatdıq. 10 gündür həyat yoldaşsız. Bu da yeni bir bəla. Ha? Allah akbar və lillərhəmd. Və namazları evimin tavanında qılıram. Mədinə əhli bilər, hə, Şeyh Vaqar? Orada Səl'a dağı yazıca gəlir. Səb'a məsəcid. O dağı tanıyırsınız. Səb'a məsəcid indi deyilən bir nöqtə var. Orada Səl'a dağı var. Deməli, 50-ci günə çatanda, süb namazı vaxtında bir atlı Səl'a dağın üzərinə qalxır.
Çox da böyük dağ deyil. O dağın üzərinə qalxanda mən də kabdir, evimin tavanında möhkəm səslə bağırır. Ya Ka'b ibn Malik, əbşir! Möhkəm səsdən. Deyir, ey Ka'b ibn Malik, gözün aydın olsun. Deyir, baxma ki, məsafə var. Amma dağın üzərindən bağırdığına, yışqırdığına görə onun səsi mənə çatdı. Və həmən oturduğum yerdə şükür səcdəsinə getdim. Və bildim ki, artıq Allah-u Teala'nın rəhmət qapıları bizə açıldı. İnsan atlı, Səl'a dağından düşüb çatana kimi o qədər vaxt keçdi. Halbuki onun səsi ondan qabaq gəlib çatmışdı artıq. Bu da təbiidir, qardaşlar. Çünki belə bir sükutlu, səkinəli bir yerdə, gecənin bir vaxtında, sübhə yaxın bir vaxtda və hündür bir yerdə cahuri bir səslə səs həqiqətən 800-700 metri asanlığına gətirə bilir. Bu təbiidir. Çünki o səsi yox idi qədim zamanlarda, indiki kimi. Atlı hələm gəlib çatmayıb, səsi ondan qabaq gəlib çatıb. Artıq mən müjdələnmişəm. Bir müddətdən sonra o atlı gəlib çatdı və dedi ki, Əbşir, ya Ka'b ibn Malik. Deyir, ona kimi mən öz paltarlarımı çıxardıb, qonşudan paltar götürmüşəm. Kira, öz paltarlarımı muşluq verməyə niyyətlənmişəm. Öz əynimdəki paltar, vallahi başqa heç nəm yoxdur. Dedim, müjdə olaraq mənim bu paltarıma, İzar və ridamı, başqa şeyim yoxdur. Məndən xaişirim qəbirlə. Dedi, gözün aydın olsun. Sübh namazına gedirəm, insanlar yolda dəstə-dəstə, hamısı mənə tərəf gəlir, qucaqlayır, təbrik edir, gözün aydın olsun, tövbə müjdəsində, ya Ka'b. Və həmin atlı, həmin o iki nəfərə də müjdə apardı. Muraraya, həmçinin Hilala da. Və deyir, mənim ən böyük cümanım burada birinci məscidə girib Rasulullah sallallahu aleyhi ve selləmi görməkdir. İnsanlar da ki, dəstə-dəstə qucaqlayan, təbrik eləyən, göz aydınlıq verən, nəhayət ki, bir təhər yəni o izdihamı yarıb məscidin işinə girdim. Allah nəbisi sallallahu aleyhi ve selləm oturmuşdu və sevindiyindən üzü nur saçırdı. Və məni gördü və fəllahi üzü sanki bir ay parçasından daha gözəl. Və o hal onda sürur halı, sevinç halı olurdu. İnsanları araladım. Ona çatana yaxın Talha ibn-i Ubeydillah mühacir, Məkkəli. Məni görəndə yerindən iməkləyərəkdən sıçradı. Və məni bağrına bastı və ilk göz aydınlığı Rasulullahdan qabaq elədi. Fəvallahi mühacirlər arasında yalnız onu o elədi. Bunu onun üçün heç vaxt yadına çıxarda bilmərəm. Talha ibn Ubeydillah el-Muhaciri. Və gəldim Allah Rasulü sallallahu aleyhi ve selləmə nübu və salamı verdim. Salamımı aldı və dedi ki, Əbşir bi xeyri yevmin mərdə aleykə mundu vələdətkə ummukə ya Ka'b. Ey Ka'b! Anan səni dünyaya gətirəndən bugünə kimi sənə gəlib keçən ən xeyirli gün ilə gözün aydın olsun. Bundan xeyirli gün sənin yanında olmuyor. Dedim, əmin indikə ya Rasulallah, bu müjdə səndəndir mi? Qalə lə, bəl min indillah, yəni vəhi gəlib. Sənin şanında tilavət olunan Qur'an nazil olub. Birbaşa Allahdan gəlib. Və həmin ayətləri dinləyək. Allah Subhanə Teala Ət-Təvbə surəsinin 117-ci ayətində buyurur ki, Əuzü billəhi minəş-şeytanir-racim لَقَدْ تَابَ اللّٰهُ عَلَى النَّبِيِّ وَالْمُهَاجِرِينَ وَالْأَنصَارِ وَالَّذ۪ينَ اتَّبَعُوهُ ف۪ي سَاعَةِ الْعُسْرَةِ الَّذ۪ينَ اتَّبَعُوهُ ف۪ي سَاعَةِ الْعُسْرَةِ مِنْ بَعْدِ مَا كَادَ يَزِيغُ قُلُوبُ فَرِيقٍ مِّنْهُمْ ثُمَّ تَابَ عَلَيْهِمْ اِنَّهُ بِهِمْ رَؤُوفٌ رَحِيمٌ Şüphesiz ki Allah'ın elçisine fi sa'atil usra, o ağır gündə, Tabuk döyüşündə, tabi olan mühacir və ansarlara Allah tövbə nazil etdi və onları bağışladı. O zaman ki, az qalmışdı onlar döyüşə qatılmasınlar o şiddətdən. Allah onları bağışladı. Çünki Allah onlara qarşı mərhəmətli və bağışlayandı.
Ve alâ'l-selâfeti'l-lezîne hullifû, o ki kaldı dövüşten geri kalan o üç nefer. Kâb deyir ki, dövüşten kalanların sayabilirsiniz de. 80 nefer münafıklardan, 10 nefer oradan. Ama nedense məhz bizim adımızı dövüşten kalan o üç nefere gelen de. Bizden başka üç rəqəmi orada bizi hat edir de. Bize məxsus bir işara geldi, bize məxsus bir müjdə geldi. وَعَلَى الثَّلَاثَةِ الَّذ۪ينَ خُلِّفُوا حَتَّى اِذَا ضَاقَتْ عَلَيْهِمُ الْأَرْضُ بِمَا رَحْبَتْ وَضَاقَتْ عَلَيْهِمْ أَنْفُسُهُمْ وَظَنُّوا أَنْ لَا مَلْجَأَ مِنَ اللّٰهِ إِلَّا إِلَيْهِ ثُمَّ تَابَ عَلَيْهِمْ لِيَتُوبُوا اِنَّ اللّٰهَ هُوَ التَّوَّابُ الرَّحِيمُ. Allah'ın elçisi onları dövüşe çağırdığı zaman dövüşten geri kalan o üç nefer ki ta ki yer üzü genişliğine rağmen onlara dar gelmişti ve onlar emin idiler ki onları Allah'tan başka hiç kim kurtarabilmeyecek. Sonra Allah onların tövbelerini kabul etti. Onları bağışladı çünkü Allah tövbeleri kabul eden bağışlayandır. يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا اتَّقُوا اللّٰهَ وَكُونُوا مَعَ الصَّادِق۪ينَ. Ey iman edenler, Allah'tan korkun ve dost doğru sadiklerle beraber olun. Dedi ki ya Resulallah, icaza ver, öz malımı Allah ve Resulünün yolunda sedege verim. Dedi yok, malın sana kalsın ya da malından bazısını özüne sakla. Dedi ya Resulallah, Heyber'den kalan payımı saklayacağım, kalan hamısını sedege vereceğim. Həmin 10 nəfər salihlər də dedilər ki, ya Rasulallah, izin ver, bütün malımızı Allahın və Rasulünün yolunda gələk paylayaq. Dedi, yox, ona bizim ehtiyacımız yoxdur. Və Allah subhanə teala Peyğəmbərinə bu ayəti nazil etdi. Xud min əmvalihim sadəqətən tutahhirhum və tüzəkkihim bihə və salli aleyhim. İnna salatəkə səkənun ləhum və Allahu səmiun alim. Xeyr. Ey Allah'ın nebisi, onların mallarından sədəqəni qəbul elə və onlar üçün Allah'tan bağışlanma istə, onlar üçün dua elə. Həqiqətən sənin duan onlar üçün səkinətdir, rahatlıqdır, həqiqətən Allah eşidən və biləndir. Əlm ya'lamu ennallaha huwa yaqbalu tawbata an ibadihi və ya'xudu sadaqat və ennallaha huwa tawwabur rahim. Məyəl bilmirsiniz ki Allah Teala qullarından tövbələri qəbul edir və sədəqəni də toplayır. Həqiqətən Allah-u Teala bağışlayan və mərhəmət edəndir. Və Kəb ibn-i Məlik deyir ki, ya Rasulallah, mənim tövbəmin müjdəsi olaraq Allaha əhd verirəm ki, bir daha həyatımda heç vaxt yalandan istifadə, yalana yəni ehtiyac görməyəcəm. Bütün hər şeyim sadiq olacağım. Və Allah deyir ki, həyatımda bu hadisədən sonra bu hadisə məni elə tərbiyə elədi ki, mən heç bir halda, yəni mübah yerlər var bilirsiniz də, üç hal mübahdır. Dərsdə keçmişsiniz, üç yerdə müəyyən yalanın, müəyyən növləri mübah hökmünü alır. Deyir, onlardan da istifadə eləmirdim. Bu hadisə məni elə dəyişdi ki, heç bir sahabə mənə çata bilməmişdi. Dost doğruluqda, sadiqlikdə heç bir zaman yalanın heç bir növünə istifadə eləmirdim. Və bu günə kimi sabitəm, rəvat eləyən günə kimi və ümidvaram ki, həyatımın sonuna kimi də sabit qalacağam. Çünki Allah bizi bu şəkildə təriflədi. Ey iman edənlər, Allahdan qorxun və sadiqlərlə olun. Və ya Rasulallah, mənim də tövbəmin müjdəsi olaraq Allaha əhd verirəm ki, sadiqlərdən olacağım. Bu, Kəb ibn-i Məlikin özü haqqında danışdığı, deməli, Səhih Müslimdə gələn rivayəti. Qardaşlar, biz keçən dərslərdə gedirik ki, münafiqlərin fadihə, rüsvayçılığı bundan sonra gəlib. Və mən sizə söz verdim ki, onları məhz Tabuk hadisəsi ilə əlaqədar olan, rüsvay edən ayətləri sizə oxuyacağım. Ayətlər həddinə artıq çoxdur. Onların rəqəmlərini verəcəm. Evdə gedib baxarsınız. Yaxşı? Çünki ayətlər çoxdur. Məhz təkcə Tabuk haqqında, Tabuk hadisəsində. Bir neçəsi misal gətirəcəm. Allah Subhanahu Teala onlar haqqında nə deyir? Birinci 94-cü ayətə baxarsınız. Allah subhanahu teala orada onları ifşa edir ki, onlar Allah Resulünü razı qoymaqdan ötürü and içdilər, üzrxahlıq gətirdilər. De ki, onlara and içməyin, üzrxahlıq gətirməyin, artıq Allah sizi ifşa edib. Allahu akbar. Qad nəbbəənəllahu min əxbərikum.
Allah sizin xəbərinizi artıq peyğəmbərinə çatdırdı ki siz onu aldatmısınız. Allahu akbar. Həmçinin Ət-Təvbə surəsinin 43-cü ayətində Allah Subhanahu taala peyğəmbərini itab edir. Əfəllahu ənk limə əzintə ləhum həttə yətəbəyyənə ləkəlləzinə sadəqu və tə'ləməl kəzibin. Muhammed, Allah səni bağışlasın. Niyə görə onların üzrxahlığını qəbul etdin? Ta ki, yalançılarla doğrular sənə aydın olana kimi. İtab. Və bundan sonra, qardaşlar, cəhənnə müjdələrinə baxın, dəhşətdir. Səyəhlifunə billahi ləkum idən qaləbtum iləyhim litu'ridu anhum fə'a'ridu anhum innəhum rics. Onlar Allah'a yemin getirirler. And içecekler ki sizi razı koysunlar diye ki siz de onlardan el çekesiniz. Doğrudur. Onlardan üz döndürün. Çünkü onlar murdardılar. İnnehum ricz. Murdardılar. Ve me'vâhum cehennem. Onların yurdu cehennemdir. Cezâen bimâ kânû yeksibûn. Onların ettiği, törettiği emellerin cezası olarak. Bu tövbe kardeşler 95'tir. يَحْلِفُونَ لَكُمْ لِتَرْضَوْ عَنْهُمْ Onlar and içecekler ki sizi razı koysunlar diye. Yani ya Muhammed ve müminler sizi razı koysunlar diye and içecekler. Yani münafıklar. فَاِنْ تَرْضَوْ عَنْهُمْ فَاِنَّ اللّٰهَ لَا يَرْضَى عَنِ الْقَوْمِ الْفَاسِقِينَ Olabilsin ki böyle siz onlardan razı kalacaksınız ama hakikaten Allah taatten çıkmış fasik bir toplumdan razı kalmaz. Burada taatten çıkmak külli çıkmaktır. Yani dinden çıkmak. Çünkü fasikin manalarından da biri cüz'i ve külli çıkmak. Külli yani tamamıyla taatten çıkmak. Ve sonra kardeşler bakın. Mes Tabuk hadisesi için tekçe tövbe suresinde bir neşe hadiseler cem oldu. Mes Tabuk hadisesi için evde okuyarsınız. Et-Tevbe 43, Et-Tevbe 44, Et-Tevbe 45, Et-Tevbe 46, Et-Tevbe 47, Et-Tevbe 48, Et-Tevbe 49. Bir bir onları rüsva edilir. Bu iki dersi dinleyende, ayetleri de okuyende her şey aydın olacak. Nece onları bir bir ifşa edilir. Ve sonra Subhanahu ve Teala ortada başka dövüşlerdeki onların nifakını açandan sonra tezden Tabuk hadisesini Et-Tevbe 80, Et-Tevbe 81, 82, 83, 84, 85, 86, 87, 88, 89, 90. Bunlar hamısı Tabuk hadisesinde onları bir bir ifşa eleyen cehennem müjdeleridir. Ya'udun billah. Bu Tabuk hadisesinde olan, bu Tabuk dövüşünde olan hadiselerdir kardeşler. İndi hemin hicretin 9. ilinde baş veren daha bazı mühim hadiseler. Bunu da çalışıcı muhtesel edeceğim. Hicretin 9'unda baş veren hadiselerden de biri Li'an ayetinin nazil olması ve Mula'ane hadisesi. Kimdir? Uveymir el-Ecla'ni radıyallahu anhu gelir sahabi ve kardeşlerine soruşur ki sizden biriniz öz hayat yoldaşını öz yatağında evinde başka kişiyle zina üzerinde tapsa ve bunu söylese siz onu neyin yerdiniz? Sahabelerden soruşur. Sahabenin başına müsibet gelip Allah hiç kimin böyle şeyde sana acı ekmesin arkadaşlar. Kimdi bu? Uveymir el-Ecla'n. Sahabeler eşilende bildikleriyle cevap verdiler. Dediler ki bunu danışan insandan beyine 4 şahit talep ederek getirebilmese geçecekçe onun belini 80 şallarına vurarak. Çünkü namus, şeref İslam'da şiddetli de korunur. Yani herkes ne danışırsa böyle olmur. 4 şahidim var yoktu. Yoksa belvi aç 80 şallah. Ve geldi dedi ki ya Resulallah aynı sualı ona verdi. Bir kişi eğer öz hayat yoldaşını kapını açıp düz üstüne çıkıp başkasıyla yatağında zinanın üzerinde taparsa ve onun Allah'tan başka hiçbir şahidi yoktursa bunun hükmü nedir? Fikir verin üçüncü şahs veya başka bir şahs adına danışır. Fikir verirsiniz bir başka özüm demir. Ve der ki Allah Resulü sallallahu aleyhi ve sellem bu sualdan ikrah etti. Yani böyle sual vermeye olmaz. Dedi ya Resulallah başıma gelip. Onda bildi ki mesele ciddidir. Yani bu sual değil. Burada da çoklu faydalar var. Nöbeti derslerimizde kardeşler izah edecekler inşallah. Ve Allah Resulü sallallahu aleyhi ve sellem bilir ki Uveymir el-Ecla'ni sadık, sahabi, celil yalan danışabilmez. Hem de ki
Heç məqul deyil ki, kimsə gəlib özünü rüsva eləsin. Öz namusuna, öz şərəfinə böhtən yaxsın. Bu qəbul olmaz bir şeydir. O ki, qaldı mümin salih. Və susub heç nə cavab vermədi. Vəlhamdülillah, yeni əhkamlar nazil oldu. Nur surəsində. Allah subhanətə orada, Nur surəsinin birinci səhifəsində baxın. O kəslər ki, öz həyat yoldaşlarını zinada ittiham edərlər və onların özlərindən başqa heç bir şahidi yoxdur. Mülə'anə deyilən bir şey var. Onlar məhkəməyə gəlirlər və bu kişiyə tələb olunur. 4 dəfə Allahın lənətini üzərinə etmək anını gətirsin ki, mən doğru söyləyirəm. Və 5-ci dəfə ona Allahın qəzəbinin olmasını xatırladıb, 5-ci dəfə özünə Allahın qəzəbi lənətini gətirir. Sonra qadına da həmin hüquq verilir. Qadın da 4 dəfə Allahın lənətini üzərinə vacib eləyib, ona ittiham atılmasını iddia edir. Halbuki yalancıdır. Və 5-ci dəfə Allahın qəzəbinin üzərinə vacib eləyəndən sonra da qadının hüquqları qorunur, toxunmazlığı təmin olunur, onlar ayrılırlar, bir-birlərinə haram olurlar, nikah bozulur və o qadına heç kim toxunmasın. Tamam, o seçdi. Cəhənnəmi seçdi. Şərəfini dünyada qorudu, əvvəzdə cəhənnəmi seçdi, özü bilər. Bu Allahın hökmüdür kitabında. Və gətirirlər ər arvadı. Uveymir, Əclən və həyat yoldaşı. Uveymir 4 dəfə Allahın lənətini üzərinə yəmin gətirəndən sonra axırda və qadaballahi aleyhi kəliməsi var. Peyğəmbərimiz dedi ki, ya Uveymir, innəhə mucibə, ittəqillah. Beşincisi vacib olacaq. Allahdan qorx. Dedi, ya Rasulallah, mən şəkk etmirəm, əminəm və Allah da bilir ki, mən sadiqəm. Yəni, mən düz bunların üstünə, zinanın üstünə düşmüşəm, evin içində. Yəni, xəyal deyil, tərəddüd deyil, birbaşa. Və nə edir? 5-ci dəfə Allahın qəzəbini üzərinə ant gətirir. Sonra həmin hüquq qadına verilir. Qadın rahatlıqla deyir ki, 1-ci dəfədən lənət olsun, yalan danışır. 2-ci dəfə yalan danışır, 3-cü dəfə yalan danışır, 4-cü dəfə. 4 dəfə lənət gətirəndən sonra axırıncı kəlimədə Allah Rasulü gəlir ona deyir ki, ey Allahın kəniz bəndəsi, innəhə mucibə, beşincisi vacib eləyəcək. Və qadaballah aleyhə, inkənə minəl kəzibin, əgər kişi yalandır deyirsə, sən bunu deyirsən. Və ulema deyir ki, niyə beşinci kəlimə lənət yox, qadab kəlməsi gəlir? 5 dənə təfsir var, bir təfsiri götürək burada qardaşlar. Deyirlər ki, çünki lənət eləmək qadınların adətində var. Amma qəzəb kəlməsi halı dəyişə bilir onlar üçün. Bəlkə düşünə. Doğrudan da helə olur qardaşlar. Deyəndə ki, Allah nəbisi, Allahdan qorx. Beşincisində deyəcəksən, Allahın qəzəbi üzərimə olsun ki, bu kişi yalan danışır. Yəni, qadın həqiqətən bu kəlmədən lərzə gəlir, titriyir və tərəddüd edir, sağa-sola baxır. Hətta Abdullah ibn Abbas deyir ki, düşündüm ki, nəhayət ki, etiraf edəcək. Qayıdıb dilin altında bunu dedi. Heç bax, öz xalqımı, öz qəbiləmi rüsva etmərəm. Və 5-ci dəfə dedi ki, Allahın qəzəbi üzərinə olsun, bu kişi məni böhtən atadı. Ahirətə satdı. Cəhənnəmi özünə vacib etdi. Dünyadaykən şərəf və layiqətini qorumaq qarşılığında. Hətta ulema deyir ki, bunun uşağı oldu. Və uşağı Misirin valisi seçildi. Halbuki zina balasından vali və əmir olmur. Ondan da qəlbəsini sizə danışım. Allah Rasulü sallallahu aleyhi ve sellem qadının bu hərəkətindən sonra ona yaxınlaşıb dedi ki, aramızda Allahın kitabı hökm verdi. Allahın kitabı aramızda hökm verməsəydi, mən sənə göstərərdim. Ləkənə beyni və beynikə şə'nun. Mən sənə göstərərdim. Yəni Allah belə seçdi, biz də Allahın Rasulü Allah'a itaat elədi. Sən öz bəraətini qorudun, şərəf layiqəti ahirət qarşılığında satdın, kişinin yalancı çıxartdın. Tamam, olsun. Və Rasulullah sallallahu aleyhi ve sellem ona deyir, zina edən kimdir? Deyir, Şərik İbn-i Səhnə adını da çəkir, zina edənə. Ha, sürmə qaş qara göz kişi, əsmər kişi, qıvrımsaç kişi, üzr istəyirəm, arxa əti iri olan və baldırları köbud olan kişi dedi, bəli ya Rasulallah. Deyir, 9 aydan sonra görüşərik. Əgər uşaq, sürmə göz, əsmər, qıvrımsaç qara qaş, qara göz, üzr istəyirəm, arxa əti iri, baldırları elə olarsa, onda yerində sən deyənin üzərinə təsdiq olacaq. Uşaq da olur, atasının, necə deyərlər, ekizi. Əsmər, sürmə göz, qıvrımsaç qara, əsmər və arxa ətləri iri və baldırları köbut,
gətirirdi ki, bu da dəlil ya Rasulallah, yəni mənim sıdqimə. Və izah edirlər ki, o öz seçimini elədi yəni. O ahirəti dünyaya satdı yəni. Və Allahın kitabı aramızda hökm verdi. Allahın kitabı aramızda hökm verməsəydi, mən onu cəzalandırardım. Və bundan qabaq Allah Rəbisi sallallahu aleyhi ve sellem Uveymirə demişdi ki, Yevmi Uveymir, dördüncü anlıqdan sonra, İnnehə mucibə, beşincisi vacib eləyir. وَلَعَذَابُ الدُّنْيَا اَهْوَانُ لَكَ مِنَ الْآخِرَةِ Dünya əzabı daha xəfifdir. Yəni, 80 dənə şallah vururum rahatda. Dedi, ya Rasulallah, mən əminim, söylədiyimə. Beşinci andı şir. Qadına da həmin şey demişdi məhkəmədə. Demişdi, ey Allahın kəniz bəndəsi, Allahdan qorx, beşincisi vacib eləyəndir. وَلَعَذَابُ الدُّنْيَا اَهْوَانُ اِلَيْكَ مِنَ الْآخِرَةِ Dünya əzabı daha xəfifdir. Yəni, daşqalaq edəcəklər, çünki muhsinə. Ərdə olandır. O ilə də öləcəksən, təmizlənəcəksən. Qiyamətdə də inşallah o toxunmayacaq. O sənin üçün daha yaxşıdır. Dedi, öz qövmümü bir daha rüsva etmərəm və seçmək elədi. Bax, bu hadisə, qardaşlar, hicrətin 9-unda Tabuk hadisəsindən dərhal sonra baş verirdi. Baxın, qardaşlar, şəhər boş qalanda nələr baş verir? Görürsünüz, qardaşlar? Allahu Akbar. Və həmin ildə Ghamidiyyə, mömin bir qadın, möminə bir qadın zinaya düşür. Onun da hadisəsini bilirsiniz, səhiyyəndə gəlir. O da gəldi ki, ya Rasulallah, zinaya düşmüşəm, məni təmizlə. Və Allah nəbisi sallallahu aleyhi ve sellem üz döndərir ki, hökmü eşitməsin, qərar verdirməsin, onu, yəni ona mərhəmət edir, qadın əl çəkmir və deyir ki, ya Rasulallah, sübutum da mən hamiləyəm. Deyir, get, uşağı dünyaya gətirəndən sonra gələrsən. 9 aydan sonra uşağı gətirir ki, ya Rasulallah, məni daşqalaq elə, məni təmizlə, bu günah da məni təmizlə. Qadındakı sıdqa baxın, qardaşlar. Qadındakı, yəni, tövbənin əzəmətinə baxın. Uşaq da dünyaya gəlib. 9 ay bəs eləmədi. Bu insan yenə də deyir ki, məni təmizlə, ya Rasulallah. Yəni, daşqalaq elə, mən dünya əzabı ilə buradan köçüm, amma qiyamət günü o mənə toxunmasın. 9 aydan sonra insan, yəni, gecəsi gündüzü olmur. Adam mömin, bax, mömin belə olur. Yəni, mömin zinaya düşəndə belə düşür. Yəni, bunu demir ki, hə, də tövbə eləmir. Yox, tövbəsi əzəmətlidir, bu oyuncaq deyil. Baxın, qardaşlar, 9 aydan sonra Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, get uşaq süddən kəsiləndən sonra gələrsən. 2 il süd verir, uşaq əlində çörəklə gətirirdi ki, ya Rasulallah, məni təmizlə bu günahdan. Qadındakı imana baxın. Və Allah Rasulü sallallahu aleyhi ve sellem əmr edir ki, onu daşqalaq eləsinlər. Rəcim. İlk tətbiqi burada olur. Ghamidiyyəni, Allah ondan razı olsun. Daşqalaq eləyəndə onun qanı bəzi sahabənin üzərinə sıçrayanda onu lənətləyir. Allah nəbisi deyir ki, qətiyyən onu lənətləməyəsiz. Fə vallahi o elə bir tövbə etdi ki, onun tövbəsi Mədinə əhlinin hamısına paylansa, hamısına ağır gələr. Yəni o artıq yəni bağışlanıb və cənnətlədir. Bu hadisə də qardaşlar, məhz Rəcəb ayının, Rəcəb hicrətin, üzr istəyirəm, hicrətin yəni 9-cu illərində baş verdi. Tabuk hadisəsindən sonra dəlhal, həmçin böyük hadisələrdən də biri qardaşımız Nəcaşi kralı, Nəcaşi ashabə dünyasını dəyişir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ashabına qalxın, salih bir kişi dünyasını dəyişir, belə də deyir. Salih bir kişi dünyasını dəyişib, qalxın qardaşınıza cənazə qılaq. Bax, bu kəlmələrlə deyir. Və qardaşlar, qəribə odur ki, Nəcaşi kralının boynunda xaç idi və ətrafında xristiyan əyyanlar və Allahın hökmü ilə hökmü orada verə bilmədi, acizliyindən. Hətta bəzi alimlər deyir ki, bizdə heç bir sübut yoxdur ki, o orucu və ramazı belə qılıb. O sübut bizdə yoxdur. Hətta bəzi alimlər güman edir ki, o nə namaz, İslam namazı, nə də ki, oruç da bilməyib, acizliyindən. Amma sadiq iman edib. Niyə görə? Heraklıdan bunun halı çox fərqlidir. Bu, Rasulullah sallallahu aleyhi ve selləmə iman edəndən sonra imanını gizlədən salih, sadiq kişilərdən idi. Və gücü çatdığından İslama kömək edirdi. Herakls əksinə hər dəfə ordu göndərirdi. Yazıca gəlir, bu böyük fərqdir. İkinci fərq. Nəcaşi bunu taxtına görə eləmədi. Nəcaşi artıq qoca idi. Xristiyanlarda da qəribə adətlər var. Onlara görə bu dindən çıxmaqdır və Nəcaşini odla yandırmaq edamı gözləyirdi. Onu və bütün ailəsini və bütün nəsilini. Kişi də bu yaşda buna qadir deyil. Ona görə aciz idi, yəni ikrah altındaydı. Və bu mərhəmət olan din Nəcaşinin bu şəkildəki İslamını ona qəbul edir. Allah subhanətə alə. İslamı köksündə gizli. Və Allahın şəriətini o ölkədə tətbiq eləmədi. İndiyə kimdə xristiyan ölkəsidir? Həbəşə, bilirsiniz, Efiopiya.
Və hətta ulema deyir ki, bir dənə dəlil yoxdur ki, namaz qılıb oruç tutub. Bizdə yoxdur belə dəlil. Hətta böyük güman ki, namaz da qıla bilməyib. Öyrədən olmayıb və hətta qıla bilməyib acizliyindən oruç. Və Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Necaşi Ashama Həbəşi kralının vəfatı günü ona vəhi gəlir. Deyir, qalxın, bu gecə salih bir kişi dünyasını dəyişir. Belə də deyir. Və qalxın qardaşınız üçün cənazə qılın. Və deyir ki, Allah nəbisi sallallahu aleyhi ve sellem bizi safa düzdü. Və durdu öndə və onun gözü önündə Necaşinin yatağı birbaşa göstərildi. Vəhi yoluyla. Məsafə Afrika, Həbəşistan və Mədinə. Allah bilir neçə min kilometrdir, xəritədə baxarsınız. Həmin o mənzərə, Necaşinin cəsədi onun taxtı üzərində uzanması düz Rasulullah sallallahu aleyhi ve sellem gözü önünə gətirildi. Və Allah nəbisi Allahu Akbəri eləyib Salatul Ghayb, qayb namazı qıldı. Salatul Ghayb namazı əhkamları da buradan gəlir, ixtilafında bilirsiniz. Və həmçin baş verən hadisələrdən Peyğəmbərimizin digər bir qızı da yenidə dünyasını dəyişdi, Ummu Kulthum, Osmanın ikinci həyat yoldaşı. Bundan qabaq biri dünyasını dəyişmişdi, o da Rasulullahın qızı idi. Bu da nədir? Ummu Kulthum. Və bu Osman ibn Affana çox böyük bir hüzün gətirdi. Və Rasulullah sallallahu aleyhi ve sellem ona elə bir kəlmə dedi ki, ya Osman, Allahın elçisinin üçüncü qızı olsaydı, onu da sənə verərdi. Allah akbar. Niyə görə Rasulullah sallallahu aleyhi ve sellem özünə kürəkənməz onu seçdi? Çünki həyanın hamısı xeyirlidir. Həyada bizdə misal Osman ibn Affandır. O qədər həyalıdır ki, onun kimi həyada Rasulullah sallallahu aleyhi ve selleme oxşayan ikinci adam tanımırıq. Həyada nümunəli insandır. Həmçin böyük hadisələrdən də biri qardaşlar və bu çox böyük hadisədir. Nəhayət ki, münafiqlərin əsasını qoyan, münafiqlərin başçısı Abdullah bin Ubey bin Səlul ölür. Tabuk hadisəsindən sonra. Və bu hadisə böyük hadisədir qardaşlar. Baxın burada nə baş verir. Abdullah İbn Ubey İbn Səlul rəsün nifaq, nifaqın əsasını qoyan. Nifaqın da əsası Mədinədə qoyulub. Məkkədə nifaq yox idi. Sonradan girdi. Nifaqın əsasını qoyan kimdir? Abdullah bin Ubey bin Səlul, rəsül münafiqin. Münafiqlərin başçısı. Qardaşlar, bunun münafiq olma səbəbini bilirsinizmi? Mədinəyə hicrətdən qabaq Mədinə az qalmışdı xanlığa çevrilsin. Məmləkə balaca bir padşahlıq. Və onun nümayəndəsi, namizədi Abdullah bin Ubey bin Səlul. Bütün Mədinlər tərəfindən qarşılanan bir kəs idi. Yahudilər də onun xətrini çox istəyirdilər, ərəblər də. Və birdən hicrət baş verir. Və Rasulullah sallallahu aleyhi ve sellem Mədinəyə daxil olur. Artıq imanın ilk mübarək tohumları Mədinədə sərpələnmişdi. Və artıq Mədinə əhlinin böyük faizi Rasulullah iman etmiş şəkildə onu qarşılayırlar. Və Rasulullah sallallahu aleyhi ve sellem Mədinəyə girəndə birisi onu təntənəli bir giriş olub. Gördü ki, Mədinə əhli dəstə-dəstə ona təslim oldu. Dəstə-dəstə. Ən böyük ərəb qəbilələri, Oğuzlu, Xəzrəc, Ansarlar, Allah hamısı İslam'a girdi. Bu başa düşdü ki, artıq onun, Abdullah ibn Ubey Səlul, artıq onun bütün saltaniyyəti mülkü getdi. O söhbət bağlandı. Hicrətdən qabaq, Rasulullah sallallahu aleyhi ve sellem Mədinəyə girməmişdən qabaq, hətta onun tacını düzətmişlər. Mədinə xanlıq olacaqdı. Xan da kim olacaqdı? Abdullah ibn Ubey ibn Səlul. Və hər şey onun xəyalı qırılır, onun ümidləri qırılır. O başa düşür ki, bu düşmənçiliyi necə eləmək olar? Yalandan mən də İslam'a girim. Küfürümü içəridə gizlədərəkdən. Və bu şəkildə ondan intiqam aldım. İslam'a girməmə səbəbi, baxın qardaşlar, həsəd. Həsəd qorxulu şeydir qardaşlar, valla. Bu insanın nifaqın başı olması, nifaqın əsasını qoyması və münafiqlərin başçısı olması səbəbi budur. İndi bu dünyasını dəyişib. Münafiqlərin başçısı dünyasını dəyişib. Zaten de ona vefalı olan dostları münafık olmuştu, onun yanında kalmıştı. Zahirde hamısı İslam'ı, kelime-i şehadetle, yalandan, içeride de onlar müşrikler idi. Müte ibadet edilen, hemen de kafir Arablar idi. Şimdi bakın kardeşler. Oğlu Abdullah sahabi. Ansarlardandı, mümündü. Münafıkın oğlu. Atası Abdullah münafık. Gerbedir. Oğlu helem hayattayken deyir ki, ya Resulallah, artıq əmin olduq ki, atam münafiqdir. Əgər onun eydamı varsa, izin ver onun boynunu mən vurum, başını qucağımda mən gətirim. Başqasına tapşırma xahiş edirəm. Çünki başqasına tapşırsan, atamın qatili kimi gözümdə Mədinədə gəzə bilməz.
birden cahili isimene galip gelir, kıskançlar. Götürüp ondan kısas mallarım. Madem ki bu kişi ölmelse, imana bakın. Elə o işi mənə tapışır, gedim atamın boynunu vurum, başını sənə gətirim. Dedi, əksinə. Ya Abdullah, o həyatda ikən ona ən gözəl şəkildə davran. Yəni, Peygamberimiz ümid edir ki, bəlkəm adam olar, bəlkəm düzələr, bəlkəm hidayət olar. Onu ən gözəl şəkildə davran, ona ehsanda bulun. Onu valideyn və ata kimi qəbul elə. Əksinə, fikir verin Rasulullah sallallahu aleyhi ve sellem tərbiyə metoduna. Və indi təbii halla, adam öz əcəli ilə, nə döyüşdə, nə cihadda, nə də fəzilət təməldə, nifaqın üzərində dünyasını dəyişir. Abdullah gəlir, oğlu. Abdullah mömin, deyir, ya Rasulallah, öz əbanı mənə ver, atamı onda kəfənliyim. Qardaşlar, baxın, Mədinədə torpağın altında cəhənnəm yuvasından bir yuva var. Orada Abdullah bin Ubey bin Səlül yatır, Peyğəmbərin paltarında, bilirsiniz onu. Hədislər ən səhih məsdərlərdə gəlib. Səhih Müslim və qeyri o. Baxın Rasulullah sallallahu aleyhi ve sellemin əzəmətli insan olmasına, çıxardır mişlahını, müşt əbasına. Verir ya Abdullah, get atanı onda kəfəndə. Üstəlik gəlir və ona cənazə qılmağı əmr edir və durur cənazəsini qılmağı. Hədis də Səhih Müslimdə gəlib qardaşlar. Safa düzəndə Omar ibn Xattab dözə bilmir, təbiidir. İman qeyrəti qoymur. Və Rasulullah sallallahu aleyhi ve sellem ətəyindən dartır. Ya Rasulallah, aduvallah, Allahın düşmənə cənazə qılırsan. Və dartır deyir, Rasulullahı dartır deyir. Qoymur ki, cənazə qılmaq. Allah Rasulü təkbir etmək istəyir, Omar dartır. Hamı bilir ki, münafiqdir. Bir nasıl Qur'an, açıq ayətlər gəlir bunun haqqında. Açıq, açıq, cəhənnə müjdələri çoxdan gətirilib, çoxdan onun kitabı bağlanıb. Şək yoxdur nifaqında. Bu haqda növbəti dərslərdə biləcəksiniz. Onun haqqında xüsusi cəhənnəm ayətlər gəlib. Xüsusi onu rüsva eləyən onun sözləri hamısı Quranda az qalıb gəlib. Bu İmam Müslim rivayətidir. İmam Əhməd ibn Hənbəli müsnədində o da səhih isnadla deyir ki, Ömər bin Xattab dözə bilmədim. Və çıxdım meyitlə Rasulullahın arasında Rasulullah sallallahu aleyhi ve sellemin sinəsi ilə üz-üzə durdum. Dedim ya Rasulallah, aduvallah, Allahın düşməni. Atusalli aleyh. Ona namaz qılacaqsan. Qal ya Ömər. İnni xturti, yəni mənə ixtiyar verildi. İstəğfir ləhum. Tövbə surəsi. 80-ci ayət. Əu lə təstəğfir ləhum. İn təstəğfir ləhum 70 mərrətən fələn yəğfirəllahu ləhum. İstəyirsən onlara istiğfar elə. İstəyirsən eləmə. İstəyirsən 70 dəfə istiğfar elə. Allah onsuz da bağışlamayacaq. Dedi Allah mənə bu seçimi verib. Və vallahi ya Ömər bilseydim ki 71-ci dəfədən ona bağışlanacaq, 71 dəfə ona istiğfar eləyəm. Mən də biləm ki Allah onu bağışlamayacaq. Amma Allah bu seçimi mənə hələ ki icazı verib. Dedim Allah və Rasul daha yaxşı bilir və çəkildim, safa girdim. Hamı bilir ki qılınan münafiqdir. Və qardaşlar, rivayət Səhih Müslimdə gedib, qaçmağa yeri yoxdur. As-sahhul kutubey indinə, yəni bizdə ən səhih iki məsələdən biri. Rasulullah sallallahu aleyhi ve sellem təkbir gətirib, ona cənazə qılır. Üstəlik, cənazəsində, dəfinində iştirak edir. Da bu qədər, bəli, bu qədər. Maslaha u məfsədə qapıları var, qardaşlar. Usul fiqdə keçəcək sizdən inşallah. Cənazəsində iştirak edir. Üstəlik, dəfindən sonra, hamı yenəcə onun üçün də, qəbrin üzərində bir müddət dururlar, gözləyirlər. Rasulullaha görə. O da durur, gözləyir. Amma onun üçün rəhmət istəmir, bundan sonra bağışlamaq istəmir. Sadəcə durur qəbrin üzərində. Ta ki insanlar çıxıb gedir və ən axırıncı yerində o gedir sallallahu aleyhi ve sellem. Ömər bin Xattab deyir təəccüblənirəm bu halda. Çox qısa müddətdən sonra elhamdülillah ayətlər gəldi. Allah Subhanahu taala nə dedi? Bu baxın Allah fürsət vermişdi. Bundan sonra Allah Subhanahu taala deyir ki: "Və la tusalli ala ahadin minhum mata abada." Onlardan ya Rasulum, ölən heç bir kəsin üzərinə cənazə qılma. Və heç birinin qəbrinin üzərində durma. Çünki onlar Allah və Rasulünə əsla iman etməyiblər. Və onlar taatdan tam çıxmış kafirlərdir. Deyir, bu ayətlər gələndən sonra utandım ki, Rasulullah sallallahu aleyhi ve sellem işinə müdaxilə elədim. Öz cürətmə, öz cəsarətmə deyir, peşman oldum. Və dedim ki, Allahım məni bağışla, Ömər deyir. Yəni, Allah və Rasul daha yaxşı bilir. Burada hikmətdən idi. Çünki bu insan vaxtı ikən Mədinənin az qalmışdı, şahı olacaqdı. Yəni, burada hikmət var idi ki, belə olsun. Və bu həmin qardaşlar Ərəfədə baş verən
böyük hadiselerden de biridir. Davamı növbəti dərsdə. Hada və salli illəhumə səllim alə nəbinə Muhammedin və alə əlihi və sahbihi əcmə'in.